Yer kürəsi, digər adıyla dünya. Dünyanın və günəş sisteminin yaranması haqqında çoxlu fərziyyələr mövcuddur. 18-ci əsrin ikinci yarısında kosmogonik fərziyyələr irəli sürüldü. Günəş sisteminin yaranması haqqında ilkin fərziyyələrdən biri Kant və Laplace'ın fərziyyələri olmuşdur. Kant və Laplace'a görə günəş sisteminin planetləri 4-5 milyard il əvvəl qızmar günəşə bənzər cismin parçalanmasından yaranmışdır. Bu fərziyyələrə görə günəş nəhəng günəşə bənzər cismin səthindən, onun atmosferindən ayrılan qaz və toz hissəcikləri nəhəng həlqələri yaratmışdır. Qravitasiya sahəsinin təsiri ilə bu həlqələrdən kosmik qaz və toz dumanlıqları kütləvi şəkildə cəmlənmişdir. Bu həlqələrdən maddələrin sıxlaşması planetlərin, asteroidlərin və digər səma cisimlərinin yaranmasına səbəb olmuşdur. Onlar belə hesab edirlər ki, yer kürəsi əvvəlcə qızmar halda olmuş, onun üst hissəsi tədricən soyumuşdur. Daxili hissələr isə ərinti şəklində qalmışdır. Onların yerdə baş verən müasir vulkanizm proseslərinin bununla əlaqədardır. Yer daxilində ərinti kütləsinin üstün olduğu iddia edilən Kant və Laplace fərziyyəsinin həqiqətə uyğun gəlmədiyi sübut etdi və yeni kosmogonik fərziyyələr yarandı. Schmidt və Fesenkovun fərziyyəsinə görə günəş sisteminin daxil olan planetlər təqribən 6-7 milyard il əvvəl qaz və tozdan ibarət soyuq disk şəkilli kosmik buluddan yaranmışdır. Buludların sıxılması nəticəsində kiçik kosmik qaz və toz hissəciklərinin hərəkətindən əvvəlcə çoxsaylı asteroidlər meydana gəlmişdir. Sonra asteroidlərdə birləşərək ilkin soyuq yer və digər planetlərin yaratmışdır. Beləliklə, yer heç zaman tam ərimə mərhələsini keçməmişdir. Müasir dövrdə kainatın yaranması və onun quruluşu haqqında yeni fərziyyələr meydana gəlmişdir. Onlardan ən məşhurları böyük partlayış, Big Bang və qara dəlik haqqı nəzəriyyələrdir. Böyük partlayış nəzəriyyəsi nə görə? Kainat 13,8 milyard il əvvəl meydana gəlmişdir. Bu zaman bütün materiya sonsuz sıxlığa və temperatura malik bir nöqtə şəklində mövcud olmuşdur. Kainatın bu başlanğıc vəziyyətinə singulyarlıq deyilir. Qara dəlik anlayışı ilk dəfə 1967-ci ildə fizik James Uller işlətmişdir. Qara dəlik kainatın çox güclü qravitasiya sahəsinə malik olan xüsusi hissəsidir. Burada qravitasiya cazibə o qədər güclü idi ki, işıq sürəti ilə hərəkət edən obyektlər belə qara dəliyi tərk edə bilmir. Hazırda kainatın inkişafı haqqında yayılmış iki yanaşma mövcuddur. Böyük sıxılma adlanan birinci yanaşmaya görə kainat getdikcə sıxılır. Müəyyən zaman keçdikdən sonra o öz minimal ölçüsünə çataraq məhv olmağa başlayacaq. İkinci yanaşmanın tərəfdarları isə kainatın genişlənməsini iddia edirdilər. Bu nəzəriyyənin tərəfdarlarından biri məşhur alim Stephen Hawking-dir. Stephen Hawking əsas qara dəliklər kainatın inkişafına başlanğıcı singulyarlıq zaman-məkan anlayışlarına dair geniş elmi tədqiqatlar aparılması və böyük partlayış nəzəriyyəsini daha da inkişaf etdirmişdir. Hawking-ə görə qara dəliklər əbədi deyil. Onlar özlərindən radiasiya şualandırır ki, bu da getdikcə güclənir. Nəhayət yüksək şualar nəticəsində nəhəng partlayışlar baş verir və qara dəliklər yoxa çıxır. Hawking-in fikrincə, digər qalaktikalar bizdən uzaqlaşır və kainat genişlənir. Hawking yad planetlərin mövcud olduğunu, əmin olduğunu söyləyir. Big Bang nəzəriyyəsinə görə kainatın formalaşma ardıcıllığı bu formadadır. Birinci böyük partlayış baş verir və daha sonra kosmik şualanma baş verir. Şualanmadan sonra qaranlıq dövr,
ilkin ulduzların yaranması və ilkin qara dəliklər yaranır. Daha sonra proqalaktikalar yaranması və müasir qalaktikaların yaranması ilə Big Bang nəzəriyyəsinin kainatın formalaşma mərhələlərinin ardıcıllığı bu formada olur.